çok sağ olun. Çok sağ olun. Hümmet, bura gel mənim qardaşım. Bugün gözəl bir məclisdir. Sən bilirsən ki, bu ailə mənə doğmadır, əzizdir. Nə qədər bizim gözəl məclislərimiz olub, orada yüksək səviyyədə iştirak edibsiniz. Bu aldığınız o gözəl tərbiyədən irəli gəlir. Allah sizi qorusun, bəd nəzərdən saxlasın. Və bugün həqiqətən bizim gözəl məclisimizdir. Amma arxa planda bizə əziz doğma olan çoxsaylı qonşularımız var. Bugün onlar səndən də çox sevinirlər. Çünki bu xoş günə, əziz günə onlar toy başlayandan, sifariş gözləmədən öz rəqsləri ilə yaraşıq qatıblar, gözəllik qatıblar. Mən ilk öncə sənin adından hər birinə ayrı-ayrılıqda təşəkkür edirəm. Çünki aktalar nə deyiblər? Deyir, yaxşı qonşu uzaq qohumdan da yaxşıdır. Əzizin həm şum olsun, şumla yeri şum olsun. Yaxşı evin olunca, yaxşıca qonşun olsun. Bəli, bu günləri mən bütün qonşularına göz aydınlığı verim. Bu qar buradadır. Bütün toylarımızı öz rəqsləri ilə yaraşıq qatıb. Toy başlayanda da özünüz gördünüz. Eldənizə, ziyafətə, anar qardaşımıza, mən Bəşirə göz aydınlığı verirəm. Vaqif qonşumuza bu xoş gündə... Hə, nə deyirsiniz? Baş üstə deyir, toy bizimdir, haçan ürəyimiz istəsə, biz qoşularıq, gözəl musiqi. Ziyafət görürsən, özün çatdırdı, eşq olsun. Eldəniz, ana, qoşda gəlsin. Eldəniz, Anar, Bəşir. Eşq olsun, əlbəttə, Eldənizə, ziyafətə, Anara, Bəşirə, Vaqifə, Vüqar qardaşımızın hər biri onların nəzdində bütün qonşulara mən göz aydınlığı verirəm. Çünki yaxşı qonşu deyilən valla yaxşı şeydir dünyada. Qoy dəyməsin torpağa dizi qonşumun. Qonşuların qoy ocağı həmişə yanar olsun, günləri toylu busatlı, üzləri də güləriz. Təşəkkür edirik. Allah təala bu elə bu obaya həmişə toybusat qismət eləsin. Allah sizi də var eləsin. Allah xeyir versin. Xeyirli olsun. Sağ olun. Xoşbəxt olsun. Allah xeyir versin ümmət. Xoşbəxt olsun. Məti. Allah səni xoşbaxt eləsin, oğullu qızlı olasan. Çox mübarək. Allah xeyir etsin. Aftandır, səni dəvət edirəm qardaşım. Bax, Vüqar özün yetirdi, səni də burada görmək xoş olardı. Əli baba qardaşımı Allah qorusun, hamızı dəvət edirəm. Qonşu deyəndə gərək hər birimiz ümmətin ətrafında olaq inşallah. Sonra gözəl musiqiyə yer ayırarım. Axşamınız xeyir olsun. Mən xalama ilk növbədə göz aydınlığı verirəm. Allah xeyir versin. Bəli, vəsli xalam, mənim xalam deyir, Allah ona xeyir versin, Allah onun balasına xeyir versin, xoşbaxt olsunlar. Ümmət, Allah xeyir versin qardaş, xoşbaxt olsunlar. Çox mübarək. Çox mübarək, xoşbaxt olsunlar. Balalarınızdan görəsiniz, nəvələrinizdən görəsiniz. Allah təala belə gözəl günləri qonşularımızdan da əskik eləməsin. Və indi Məftun instrumental ansamblu. Nəğməkar. Gözəl kollektiv. Ay, xıdıtın yol qatın. Dostlarım, qohumlar, meydana gəlsin. Əl çalaq, alqış edək, toycana gəlsin. Dostlarım, qohumlar, meydana gəlsin. Əl çalaq, alqış edək, toycana gəlsin. Bu sevginin ateşinə qəbdən alışsın. Toy gününün səs soranı hamı danışsın. Bu sevginin ateşinə qəbdən alışsın. Toy gününün səs soranı hamı danışsın. Ay oğlan, bəy oğlan, buna boy bu məqamət. Dur oyna toyumda, edirir səni dəvət. Ay oğlan, bəy oğlan, buna boy bu məqamət. Dur oyna toyumda, edirir səni dəvət. Çələ! Hey!
bu güzel musikiden zevk alır herkes. Hayda bey oynamasın kim oynasın dans. Bu güzel musikiden zevk alır herkes. Hayda bey oynamasın kim oynasın dans. Bu sevginin ateşine kalpler alışsın. Koy gününü ses soranını hamur danışsın. Bu sevginin ateşine kalpler alışsın. Koy gününü ses soranını hamur danışsın. Hay oğlan gay oğlan buna boy bu ne kamet. Dur oynat oyunda nedir seni gevet. Ay oğlan gay oğlan buna boy bu ne kamet. Dur oynat oyunda nedir seni gevet. Çalın! Dostlarım, qohumlarım meydana gəlsin. Əl çalan alqış edək toycana gəlsin. Dostlarım, qohumlarım meydana gəlsin. Əl çalan alqış edək toycana gəlsin. Bu sevginin ateşinə qəbrlər alışsın. Toy gününün səs sorağını hamı danışsın. Ay oğlan, dəy oğlan, buna boy bu nə qamət. Dur oyna toyunda, nedir səni dəvək. Ay oğlan, dəy oğlan, buna boy bu nə qamət. Dur oyna toyunda. Edir seni demez. Ve Ceylan Amandı maskeri. Hey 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 hey. Ceylan Amandı Ceylan. Harun Yamandı Ceylan. Üç gün bana vermiştin. Üç ay tamamdı Ceylan.
Çini kasa girdim bana girasa Bir aydan okuyuram Belki yar kulağasa Elinde çini kasa girdim bana girasa Bir aydan okuyuram Belki yar kulağasa Zeyran mı bir zeyran Hanım ya mı bir zeyran Üç güne denilmişti Çay tamam bir zeyran Zeyran aman bir zeyran Hanım ya bir zeyran Üç güne denilmişti Çay tamam bir zeyran Hey!